Değerli izleyicilerim, bugün size Zabrak'ın tam merkezinde 307 məktəbin yaxınlığında tanımayanlar Qayını yaxşı tanıyır. Qayının sağ tarafında. İmumi torpağın içinde yerleşen 3 otaqlı yaşayışlı bu gözel mənzili size təqdim edirəm. Əzizlərim, size təqdim etdiyim qonaq otağı ilə uşaq yataq otağıdır. Burada ailə yataq otağı. Yeni rəzlərim gidən evimizin həyətlisi tanış edir. Əziz rəcləm, onda deyirim ki, ev özünə tikilmiş evdir. Keyfiyyətli evdir. Gəldirə görə siz çox təmiz evdir. Qiyməti 55 min manatdır. Real alıcı ilə nəyəsə eviyyə sənəcək. Sənəti də bələdiyə. Bu da bizim mətbəximiz. Sanuzellə ədəb yolu ayrı ayrıqdadır. İndi rəzlərim, gəlin evimizin həyəti ilə sizi tanış edin. Evimizin həyəti, güllü, çiçəkli, qəşəng həyəti var əzizlərim. Həyətdə də yine həyət üçün ədəb yolu. Hər kim asan, bax, yerini versin.